Biz Mərkəzi Gömrük Hospitalının neyrofizioloji tədqiqatlar bölməsindəyik. Bu bölümdə biz iki metodika apara bilirik. Bu elektroensefalografiya və elektroneyromiografiya metodlarıdır. Elektroensefalografiya bu çox adam bu metodika ilə tanışdı. Çünki bu bir çox xəstəliklərin diagnostikasında çox mühüm rol oynayır və çox kömək eləyir praktik həkimlərə. Xüsusilə epilepsiya şübhəli olan xəstələrdə erkən diagnostikasında bu metodikanın çox böyük rolu var. Həm də xəstəliyin gedişi, müalicənin korreksiyası dövründə bu müayinənin aparılması mütləqdir və bu müayinənin nəticələrinə əsasən müalicə korreksiya olunur. Həmçinin bu metodika beynin funksional aktivliyini təyin elədiyinə görə bir çox nevroloji xəstəliklərdə bu pozuntu aşkarlanır. Yəni, beynin funksional aktivliyinin pozulması aşkarlanır. Belə hallarda da bu metoda aparılmasının böyük əhəmiyyəti var. Məsələn, insultdan sonra, beyində gedən cərrahi əməliyyatlardan sonra funksional aktivliyin pozulma halları müşahidə olunduğuna görə bu metod belə xəstələrə tətbiq oluna bilər. İltihabi proseslərdən ensefalitlərin diagnostikasında çox böyük rolü var bu müayinənin. Ondan başqa bir çox funksional pozuntularda, məsəl üçün yuxu pozğunluqlarında tutalım, xəstələr bəzən yuxusuzluqdan şikayət edir, bəzən yuxunun çox qırıq olmağından, tez-tez oyanmalardan, hətta gecə gəzmələrindən şikayətlənirlər. Belə xəstələrdə də bu müayinə aparıla bilər. Səbəbsiz baş ağrıları, varsa xəstələrdə bu müayinəni aparmaq doğrudur, düzgündür. Bir çox pediatrik problemlərdə bu müayinənin çox böyük əhəmiyyəti var. Uşaqlarda beyin inkişafının ləngiməsi, nitq ləngiməsi, kəkələmə halları. Bu hallarda mütləq bu müayinə aparılır. Gecə enurizi uşaqlarda çox müşahidə olunur. O səbəbdən də bu müayinəyə üst tutmaq, müraciət eləmək olar. Buyurun, bu müalicəni aparmağa biz həmişə hazırıq.